Bismillahirrahmanirrahim ve bihi nesta'inu innehu hayru nasirin ve mu'in. Hamduke Allahümme ni'mel mevla ve ni'mel nasir, ni'mel hadi ve ni'mel vekil. Sümme salatu ve selamu ala seyyidina ve nebiyyina Ebil Qasim el-Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. قال الله الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم فلما نسوا ما ذكروا به فتحنا عليهم أبواب كل شيء حتى إذا فرحوا بما أوتوا أخذناهم بغتة فإذا هم مبلسون. Allah Təbarək və Teala mübarək Ramazan ayının bütün İslam ümməsinə və bəşəriyyətə bərəkətli, mərhəmətli və məğfirətli ay qərar verib, Allah bu ayın gözəl xüsusiyyətlərin cümləmizə nəsib eləsin inşallah. Münasibətlərdə olduğu kimi Mühərrəm ayında, Əyyam-ı Fatimiyyədə, mübarək Ramazan ayında aya uyğun və günlərə uyğun mövzular seçilir və siz əzizlərlə bölüşürük. Bu mübarək Ramazan ayında silsilə mövzularımız Müqəddəs Qur'an-ı Kərimin mövzui təfsiri olacaq. Bildiyiniz kimi Allah Təbarək və Teala tərəfindən İslam Peyğəmbərinə nazil olunan Qur'an-ı Kərim Peyğəmbərin üzərində iki dənə mühüm vəzifə təyin eləyir. Yəni Peyğəmbərin Qur'an müqabilində şəni iki hissədən ibarətdir. Ya İslam Peyğəmbərinin şəni Qur'an müqabilində qiraətdir, ya təfsirdir. Qur'an buyurur ki, لِتَقْرَأَهُ عَلَى النَّاسِ. Bəzi yerlərdə buyurur ki, bu Qur'anı biz sənə nazil eləmişik, ta ki sən bunu insanlar üçün oxuyasan. Bəzi yerdə, bəzi ayələrdə Peyğəmbərin vəzifəsi sırf sadəcə Qur'anı tilavət eləməkdir, əla-moksin, xoşnutluqla, aramlıqla, rahatçılıqla Qur'an ayələrin insanlar üçün oxumaqdır. Bir vəzifə budur. Peyğəmbərin digər şəni isə bəzi ayələrin təfsir və təbyinidir. Allah Təbarək və Teala bu barədə öz sevgili Peyğəmbərinə buyurur ki, لِنُبَيِّنَ لِلنَّاسِ مَا نُزِّلَ عَلَيْهِ. Sən insanlar üçün bəyan eləyəsən, təfsir eləyəsən Allah tərəfindən sənə endirilmiş və nazil olunmuş ayələri. Diqqət eləsiniz, görərsiniz ki, bəzi ayələr Peyğəmbərə sırf Qur'anı qiraət eləməyi vurğuluyur, bəzi ayələr isə onun vəzifəsi budur ki, Qur'anı insanlara izah eləsin və açıqlasın deyə vurğuluyur. Li-tubəyyinə, sən açıqlayasan və tozih verəsən. Yəni, İslam Peyğəmbərinin Qur'an müqabilindəki vəzifəsi həm qiraətdir, Qur'anı insanlar üçün tilavət eləmək, oxumaq və həm də Qur'anı insanlar üçün tozih vermək və izah eləməkdir. Qur'anı təfsir eləməkdir. Qur'an-ı Kərimin təfsirinin özü də iki hissəyə bölünür. Təfsir bir mövzui təfsir adlandırırlar, bir də tərtibi təfsir adlandırırlar. Bütün Qur'an-ı Kərimin İslamın ilk illərindən olan təfsirləri tərtibi təfsirdir. Yəni, əvvəldən ki, səhabələr İslam Peyğəmbərinin zamanında, səhabələrdən sonra tabiinlər, səhabəni görüb Peyğəmbəri görməyənlər, Qur'anı açıqlayıblar, o Qur'anın təfsiridir. Onlar hamısı Qur'anın tərtibi təfsiridir. Yəni, başlayıblar Qur'anın əvvəlindən axırına qədər Qur'an-ı Kərimi izah veriblər, tozih veriblər, açıqlayıblar, şərh eləyiblər. Bu növ təfsirə İslam alimləri ad qoyublar tərtibi təfsir. Tərtibləndə əvvəlindən axırına qədər ayə-ayə, surə-surə Müqəddəs Qur'an-ı Kərim təfsir olunub və izah olunub. Bir növ təfsir də mövzui təfsirdir. Bu artıq Qur'anın əvvəlindən başlayıb axırına qədər addımlamaqla olmur. Bu Qur'anın mövzu üzərində təfsirinə deyilir. 14-cü İslam əsrində, 14-cü əsrdə ən çox yayılan təfsirlərdən biridir. Bu növ təfsir. Mən bir neçə dənə bu haqda kitablar görmüşəm ki, Qur'anı mövzui təfsir eləyiblər. O budur ki, müəyyən edilmiş bir mövzunu götürürlər və Qur'an-ı Kərimin hər yerində ona uyğun olan ayələri, o mövzuya uyğun olan ayələri seçirlər və o mövzunu açıqlayırlar. Misal üçün, elm haqqında Qur'an-ı Kərimdə neçə dənə ayə var? Qur'anda elm haqqında 770-dən çox ayə var. Bir nəfər mövzu baxımından əgər istəsə elmi Qur'an baxımından açıqlasın, onda Qur'anın əvvəlindən başlayıb ayə-ayə axırına qədər getmir. Qur'anın bütün hamısına baxır
və müxtəlif surələrdə, müxtəlif ayələrdə elm barəsində olan ayələri seçir və Qur'anın elmə baxışını insanlara çatdırır. Bu növ təfsirə deyirlər mövzui təfsir. Son zamanlar bu təfsir yayğın təfsirdir. Biz istəyirik bu mübarək Ramazan ayında Qur'an-ı Kərimdə bir neçə məsələni mövzu əsasında təfsir edək. Baxaq görək Qur'anın bu məsələyə fikri nədir? Qur'anın əvvəlindən axırına qədər baxacağıq və bu mövzu haqqında olan ayələri çıxardıb siz əzizlərlə bölüşəcəyik. Biz istəyirik ilk öncə Qur'an-ı Kərimin xusran haqqında, xəsarət haqqında, ziyan haqqında olan ayələrin mövzu baxımından, mövzui təfsirlə siz əzizlərlə bölüşək. Qur'an-ı Kərimdə ən önəmli vurğulanan, bəşər üçün ən önəmli olan məsələlərdən biri ziyan məsələsidir, xusran məsələsidir. Məsələn, Qur'anda Əsr surəsində keçir, vəl-əsr innəl insana ləfi xusr. And olsun əsrə, insanlar hamısı ziyandadılar. Bütün insanlar ziyandadılar. Yəni, insan dünyaya gəlir, artıq ziyan eləməyə başlayır. Qur'anda xusran haqqında ayələr təqribən axtarmağımızın nəticəsində belə deyə bilərik ki, 65 dənədən 70 civarında ayələr var ki, insanın ziyan içində olmasını vurğuluyur. İnsana çatdırmaq istəyir ki, sən günbəgün, anba-an zərər eləyirsən, ziyan eləyirsən. Təbiidir, Qur'anda olan ayələr insanın mali və maddi cəhətdən zərərinə aid deyil. Sən ticarətində ziyan eləyirsən, misal ona da işarələr var. Amma Qur'anın vurğuladığı önəmli məsələ insanın həyatında zərər eləməsidir. İnsanın bu dünyada zərər eləməsi və ölümdən sonraki həyatda xusrana mübtəla olması, xusrana aludə olmasıdır. Biz istəyirik mövzu olaraq bir neçə gün müqəddəs Ramazan ayının əvvəl günlərində Qur'an ayələrinə əsasən xusran məsələsini siz əzizlərlə bölüşək və sizlərə bildiklərimizi açıqlama verək inşallah. Qur'an-ı Kərimdə ayələr birbaşa vurğulamaqla bildirmək istəyirlər ki, xusran məsələsi ən önəmli məsələlərdən biridir. Əgər siz Qur'ana diqqət eləsiniz, baxarsınız, Həzrəti Şüeyb əla nəbiyyina və aleyhissalamın haqqında Şüeybin dostları və Şüeybin düşmənləri var idi. Qur'an həm Şüeybi qəbul eləyənlərdən danışır, həm onu qəbul etməyənlərdən danışır. Amma maraqlıdır, onların hər ikisinin dilindən bir-birinə ittiham olaraq bunu vurğuluyur ki, Şüeybin dostları da düşmənlərinə deyirlər, siz ziyandasınız, xusrandasınız, Şüeybi qəbul etmədiyinizə görə. Şüeybin düşmənləri də dostlarına ittiham edirlər ki, siz Şüeyb peyğəmbərin tərəfdarı olduğunuza görə xusranda və ziyandasınız. Ayə buyurur, لَاِنْ اِتَّبَعْتُمْ شُعَيْبًا اِنَّكُمْ اِذَنْ لَخَاسِرُونَ. Bu ayə Şüeyb peyğəmbəri qəbul etməyənlərin dilindəndir. Onlar ki, Həzrəti Şüeybi qəbul eləmirdilər, Şüeybin dostlarına belə deyirlər. Deyirlər, çünki siz Şüeyb peyğəmbərin dalıyca düşmüsünüz, arxasıca düşmüsünüz, ona iman eləmişsiniz, siz xusrandasınız, ziyandasınız. Müqabildə Həzrəti Şüeyb əleyhissalamın dostları onu qəbul eləməyənlərə üst tutaraq buyururlar ki, Əl-ləzinə kəzzəbu, onlar ki, Şüeybi inkar elədilər, onlar həqiqətən də xusrandadılar. Allah təbarək və Teala həm Şüeybi qəbul eləyənlərin, həm onu inkar eləyənlərin bir-birinə xusran ittihamın bizə vurğulamaqla bizə çatdırmaq istəyir ki, aləmdə dünyaya gəlmişiksə, yaşayırıqsa, xusran və ziyan məsələsinə xüsusi diqqət eləməliyik. Yəni, onlar ki, Şüeybi qəbul eləmirdilər, onlar da onu qəbul eləyənləri xusranda bilirdilər. İnsanlar istər Peyğəmbərə iman gətirmiş insan olsun, istər iman gətirməmiş insan olsun, ziyandan qaçmağa üstünlük verirlər bütün insanlar. Bütün bəşəriyyət istəyir ömrü zay olmasın, ömrün xusranda və bad-ı həva içində yaşamasın, istəyir ömründən faydalansın, mənfəət əldə eləsin. Ona görə Qur'an vurğuluyur ki, həm qəbul eləyənlər, həm qəbul eləməyənlər hamısı mənfəət dalıcıdırlar, fayda dalıcıdırlar. Qəbul eləyənlər onlara deyirdi, siz xusrandasınız, qəbul etməyənlər də Şüeybin dostlarına deyirdilər, siz xusrandasınız. Müqəddəs Qur'an-ı Kərimdə Peyğəmbərlərin həyatına əgər diqqət eləsək, görərik ki, xusran kəlməsi Peyğəmbərlərin həyatında, ziyan kəlməsi Peyğəmbərlərin həyatında xüsusi vurğulanır. Məsələn,
Allah təbarək və təala Adəm peyğəmbərin övladlarından danışanda onlara belə bir sözlə müraciət eləyir. Deyir, o zaman ki, Qabil vurdu, Habili öldürdü, bunlar qardaş idilər. Özü də qardaş məhəbbəti var idi aralarında. Amma buna baxmayaraq, Qabilin, Qur'an-ı Kerim buyurur, فَتَوَّعَتْ لَهُ نَفْسُهُ قَتْلَ أَخِيهِ فَقَتَلَهُ فَأَسْبَهَ مِنَ الْخَاسِرِينَ Nəfsinə tabi oldu. Qur'anda ayələr var. Allah təbarək və təala imanı sizi üçün gözəlləşdirib, zinətləndirib. Müqabildə nəfs sizi üçün günahı gözəlləşdirməyə qərar verir. Çox incəlik var burada. Bu ayədə ki, Allah təbarək və təala Qabilin Habili öldürməsindən danışır və sonda vurğulayır ki, Qabil öz qardaşın öldürdüyünə görə xusran əhli oldu, xasirlərdən oldu, xasirindən oldu. Orada incəliklə vurğulayır ki, Qabil bu işi öz başına görmədi. فَتَوَّعَتْ لَهُ نَفْسُهُ قَتْلَ أَخِيهِ Onun nəfsi onun üçün qardaş ölümün gözəlləşdirdi. Yəni, qardaşı öldürməyi nəfsi onun üçün gözəlləşdirdi. Bizə vurğulayır ki, əgər siz nəfsə uysuz, Allaha uymasız, Allaha baxmasız, nəfsin sizi üçün təzyin elədiyi, zinətləndirdiyi məsələ ən pis məsələlər olacaq. Qardaş ölümünə gətirib axırda sizi yönəldəcək, yönləndirəcək. Bir gün içki içəcəksən, nəfs sənə bunu gözəl göstərəcək. Bir gün zina eləyəcəksən, nəfs sənə bunu gözəl göstərəcək. Bir gün günah eləyəcəksən, nəfs bunu gözəl göstərəcək. Niyə nəfs bunu gözəl göstərir? Çünki sən Allahın gözəl göstərdiyinin dalıca deyilsən. Allahın sənə gözəl göstərdiyi başqa məsələdir. Nəfsin sənə gözəl göstərdiyi başqa məsələdir. Quran bizə vurğulayır ki, nəfsin gözəl göstərdiyi bu idi ki, Qabil ki, öz qardaşını çox istəyirdi. Onda ki, onu öldürdü, gördü, həşərat, heyvanlar, quşlar, yırtıcılar gəldilər onun cənazəsinin üstünə, gəldi öz qardaşını götürdü, atdı çiyninə. Qardaş da istəyir onu. Atdı çiyninə, dedi, onların əlindən alım. Əgər onu istəməsəydi, öldürsəydi, onu niyə onların əlindən almaq istəyirdi? Rəvayət deyir ki, onu aldı, atdı çiyninə. İstəmədi ki, onun cəsədini yırtıcılar yırtsınlar. Yəni, onu öldürməyin səbəbini də Quran buyurur ki, nəfsinə tabi olmaq oldu. فَتَوَّعَتْ لَهُ نَفْسَهُ Quran buyurur ki, onun nəfsi o ölümü, öz qardaşını öldürməyi onun üçün zinətləndirdi, gözəlləndirdi. فَتَوَّعَتْ لَهُ نَفْسُهُ قَتْلَ أَخِيهِ Onun nəfsi öz qardaşını öldürməyi onun gözündə dəyərləndirdi, zinətləndirdi, gözəl göstərdi. فَقَتَلَهُ Özü öz qardaşını öldürdü. فَأَسْبَهَ مِنَ الْخَاسِرِينَ Nəticədə xasirlərdən oldu, xusranlar əhlindən oldu. Peyğəmbər buyurur, o gündən Adəmdən qiyamətə qədər hər kim öz qardaşını öldürsə, Qabil o ölümdə, o cinayətdə şərikdir. Yəni, Qabilin cəzası qiyamət günü tək Habili öldürməyi olmayacaq. Nə qədər bəşəriyyətin içində qardaşını öldürən varsa, Qabil o cəzada da şərik olacaq. O günahda Qabil şərikdir. Tək öz qardaşını öldürməklə deyil. Bütün insanlar ki, bu cinayəti eləyirlər, ona Qabil şərik olur. Niyə? Çünki bu işin, qardaş öldürməyin ilk qapısını Qabil açıb. Allah təbarək və təala buyurur, o əməlinin nəticəsində فَأَسْبَهَ مِنَ الْخَاسِرِينَ Döndü, xusran əhlindən oldu. İnsan xasirlərdən olsa, ondan sonra geri qayıtmaq çətin olur. Xusran əhlindən olandan sonra. Baxın, Allah təbarək və təala Həzrəti Adəmin barəsində belə demir. Həzrəti Adəmin barəsində Allah buyurur ki, elə ki, o xəta elədi, tərki ola elədi, sonra Allahdan bağışlanmaq istədi, istiğfar elədi. Tövbə eləyəndən sonra dedi, ilahi şükür sənə, sən mənim tövbəmi qəbul elədin və mən xasirlərdən olmadım, xusran əhlindən olmadım. Yəni, əgər xusran əhlindən olsaydım, geri dönməyim çətin olardı. Adəmin haqqında belə deyir. Nuhun haqqında Allah təbarək və təala Nuh peyğəmbərə ki, qövmünə bəla gəlmişdi. Nuh öz ona iman eləyənləri bir gəmiyə mindirdi. Dənizə qalxdılar, dəryaya qalxdılar. Nuhun oğlu gəlmədi. Dedi, mən qalxacam o dağın üstünə, mənə ora sel çatmaz onun üstünə. Oğuldu, məhəbbəti var idi. Nuh ona baxanda Allah Nuh'a buyurdu ki, ya Nuh, innəhu leysə min əhlik. O sənin ailin deyil. Əhl bu demək deyil ki, o səndən dünyaya gəlib. Bu ayədən bu çıxır. Allah təbarək və təala bu ayədə
Həzrəti Nuh əla nəbiyyina və aleyhissalama vurğuluyur ki, sənin əhlin səndən doğulan, səndən dünyaya gələn övlada deyilmir. Sənin əhlin sənə iman gətirənlərdir. O sənin əhlin deyil, çünki o əməl qeyri-salih sahibidir. Düz əməl sahibi deyil. Həzrəti Nuh ki, bunu Allahdan istəmişdi, Allah təbarək və teala cavabında belə buyurdu. Nuh istiğfar eləyir və istiğfarında deyir ki, ilahi, məni əfv elə, ta ki mən xasirlərdən olmayım, xusran əhli olmayım. Yəni, xusran əhli Qur'an-ı Kərimdə, Peyğəmbərlər sözlərində vurğulanmaqla bizə çatdırmaq istəyir ki, xusran çox çətin məsələdir, çox ağır məsələdir. Əgər insan əməllərinin nəticəsində xasirlərdən olsa, xusran əhlindən olsa, artıq o insanın təzədən qayıdıb islah olması, doğru yola yönəlməsi çox çətin olur. Ona görə biz istəyirik bu ayələri, bu hədisləri, bu mövzuları siz əzizlərlə bölüşməklə Qur'anın mövzui təfsirində, Allah təbarək və tealanın Qur'an ayələrində xusran və xasirlər haqqında buyurduğu məsələləri, fikirləri siz əzizlərlə bölüşək. Hələ ona görə biz bu mövzunu seçmişik ki, Qur'an bu mövzuya xüsusi diqqət yetirir və insanların xusrandan, xasirlərdən uzaq olmasına, uzaq qalmasına xüsusi əhəmmiyyət göstərir. Allah təbarək və teala həm Şüeybin hadisəsində, həm Həzrəti Nuhun hadisəsində, həm Həzrəti Adəmlə Həzrəti Həvvanın hadisələrində bizə vurğulamaq istəyir ki, çalışın əməllərinizin nəticəsində xasirlərdən olmayasınız. Oradakı Həzrəti Adəm və Həzrəti Həvva o xətanı eləmişdilər, tərki olanı, belə dua eləyirdilər. Rəbbənə zələmnə ənfusənə. İlahi, biz özümüzə zülm eləmişik. Demirlər, ilahi bizi bağışla. Birdən deyərəm, bağışla, bağışlamaz misal. Deyər, bağışlamıram səhvinizi, xətavınızı. İndi biz ona xəta adı qoymuruq, tərki ola deyirik, tərki olavızı bağışlamıram. Onlar deyirlər, Rəbbənə, İlləm təğfir lənə, lənəkunənnə minəl xasirin. İlahi, əgər sən bizi bağışlamasın, biz xasirlərdən olarıq, xusran əhlindən olarıq. Sonra bizi kim bağışlayar, bağışlanmağımız çətin olar. İstəyir Allah bu ayələri bizə çatdırmaqla vurğulasın ki, çalışın, istiğfar eləyin, xüsusilə bu ayda. Xüsusilə mübarək Ramazan ayında. Çalışın, istiğfar eləyin, Allahdan bağışlanmaq istəyin. Bəzi adamlar elə bilirlər ki, istiğfar, tövbə eləmək budur ki, mən Allaha deyim, ilahi, məni bağışla, Allah da onu bağışlayacaq. Bu məsələlər belə olmur. Təkcə dilə gətirməklə olmur. Gərək insan xüsusi olaraq haqqınnasa diqqət eləsin. İnsanların haqqına ki, girib, haqqını tapdalayıb, o məsələlərə xüsusi diqqət eləsin. İnsanların haqqı tapdalanıbsa, haqqunnas bizim boynumuza gəlibsə, gərək o haqqünnasda bağışlanmaq istəyək, tövbə eləyək. Və buna başa düşmək lazımdır ki, qul haqqı təkcə maddiyyatla olmur. Bəzən insan kiminsə hissiyatına toxunur, bəzən insan kiminsə görməzdən gəlir, qəlbin qırır, bəzən insan kiminsə məhəbbətinə doğru düzgün cavab verə bilmir. Bunlar hamısı haqqunnas kimi insanın boynuna gələ bilir gələcəkdə. Bu məsələlərə insan diqqətli olmalıdır, çalışmalıdır ki, Allah təbarək və tealadan bu ayda özün bağışlatdıra bilsin. Xusran məsələsi Qur'an-ı Kərim ayələrinə əsasən qismləri var, bölmələri var. Yəni insan, biz deyirik, ilahi məni xusrana uğratma, ilahi məni xasirlərdən qərar vermə. Xasirlik və xusran, ziyankarlıq, insanın uduzması hansı məsələlərdə olur, həlakətə uğraması hansı məsələlərdə olur? Mən bir neçə məsələni qeyd eləmişəm ki, bugün yetişməyəcəyik, qalan məsələləri gələn verilişdə Allahın izni ilə siz əzizlərlə bölüşəcəyik. 5 dənə yerdə, 5 qismdə insan xusranı və ziyankarlığı canlandıra bilir. Çalışmaq lazımdır ki, bu məsələlərdə diqqətli olaq ki, xusrana və ziyankarlığa uğramayaq. Birincisi, insan öz nəfsin xusrana uğradmaqdır. İnsan öz nəfsinə, özünə qarşı ziyankar olmaqdır, davranmaqdır. İkincisi, insan öz ailəsinə qarşı ziyankar olmaq, xusrana uğramaqdır. Üçüncüsü, insan dünyasın və axirətin ziyana və xusrana uğratmasıdır. Dördüncüsü, insan dinində xusrana uğramasıdır. Beşincisi, insanın ictimada, cəmiyyətdə xusrana uğramasıdır. Xusranın birinci qismi kimi ki göstərdiyi insanın nəfsinin xusrana uğraması,
Rəvayətlərdə keçir ki, əgər istəyirsən nəfsündə xusrana uğramayasan, diqqətli olmaq lazımdır. Rəvayət belə buyurur. Mən hasəbə nəfsəhu rəbihə və mən qəfələ xəsirə. Hər kim gecə-gündüz özün hesab kitab eləsə, nəfsi ilə hesab kitab eləsə, həmən insan qazanacaq. Və hər kim ki qəflətə uğrasa, hesab kitab eləməsə nəfsi ilə, həmən insan xusrana uğrayacaq. Həmən insan xasirlərdən olacaq, ziyan əhlindən olacaq, ziyankar olacaq. Necə maddi məsələlərdə əgər insan hesab kitab eləməsə, hesab kitabını düzgün bilməsə, maddi iflasa uğrayır, mənəviyyat da belədir. Mənəvi məsələlərdə də insan qəflət eləsə, hesab kitaba düzgün, doğru diqqət eləməsə, mənəvi cəhətdən həmən insan xosrana və zərərə uğrayacaq. İslam tarixində Mu'təsim xəlifələrdəndir. Ona deyirlər İbrahim Səmani, 8-ci İbrahim, 8'li İbrahim belə deyək. Niyə? Çünki bunun 8 dənə oğlu var idi, 8 dənə sarayı var idi, 48 il ömür eləyib. Bu 8'lər bunun həyatında var idilər. Xilafət dönəmi 8 ildir. Bu 8'lərlə həyatı aludə olduğuna görə buna deyirlər 8 İbrahim, 8-ci İbrahim. Mu'təsim xəlifələrdən biri idi və insanlarla doğru düzgün davranmazdı bəzi məsələlərdə. Deyirlər ölüm yatağında olanda əfsus eləyir, təəssüflənir. Kaş heç mənim bu saraylarım olmazdı. Həccac ibn Yusuf Səqəfi deyirdi ki, kaş mən bir dənə çoban olaydım, heç nəyim olmayaydı. Amma bugün bilirəm, gedirəm, ölümdən sonra mən sorğu-sual olunacaq. Mən heç nəfsimi sorğu-suala çəkmədim, hesab kitaba çəkmədim. Çox adamlar, şahlar, şahzadələr, çox böyük qüdrət sahibləri ölüm yatağına düşəndə özlərini hesab kitab eləyərlər. Başa düşərlər ki, bu dünya bir şeyə dəyməzmiş. Mən ömrümü niyə fənaya uğratdım? Baba Tahir yazır, be Qurestan qozər kərdəm səbahi, şenidəm nalə və fəryad ahi. Bir gün bir sabah tezdən qəbristanın kənarından keçirdim. Gördüm oradan bir nalə səsi gəlir. Şenidəm kəllə-i ba xak mi qoft. Gördüm deyir, eşitdim bir çürümüş, puç olmuş bir sümük, bir baş parçası torpağa deyirdi ki in dünya nəmi ərzəd bekahi, ki bu dünya bir saman çöpünə də dəyməzmiş. Mən bu saman çöpünə dəyməyən bir dünyaya görə, bu dünyada hakimlik eləməyə görə, bu dünyada rəhbər olmağa görə, bu dünyada böyük olmağa görə nə qədər insanlar əzdim, insanlar tapdaladım. Mən bir dənə şirkətdə bir vəzifəyə düzəlməyə görə nə qədər insanların qeybətini elədim, nə qədər insanlara iftira atdım. Mən bir bazarda pul qazanmağa görə nə qədər insanları iflasa uğratdım. Bunlara dəyməzmiş. Gördüm bir dənə kəllə bir torpaqla belə deyir ki, in dünya nəmi ərzəd beka. Hər kim öz nəfsin, bu dünya bir saman çöpünə də dəyməzmiş. Hər kim bu dünyanı doğru düzgün dəyərləndirdi, o adam bu ticarətdən qazancla çıxdı. Quran ona görə 65 dənə, 70 dənə ayədə qazananlar və ziyan eləyənlərdən danışır. Biz ona görə mübarək Ramazan ayında bu mövzunu seçmişik. Ziyan eləyənlər kimdir, qazananlar kimdir? Bu dünyada ömrünün sonunda ölüm yatağına düşəndə təəssüflənənlər kim olacaq? Ölüm yatağına düşəndə Əli ibn Əbi Talib kimi fuztu tərəbbil Kəbə, and olsun Kəbənin Allahına, ac uşaq ananın döşünün həsrətini çəkdiyi kimi mən bu günün həsrətini çəkirdim, Rəbbimə qovuşacağım günün. Mən feyzə çatdım, and olsun Kəbənin Allahına. Əli dünyanı düz yaşadı və qazancla dünyadan getdi. Onlar ki Mu'təsimlər, onlar ki Həccac ibn Yusuf Səqəfilər, Muaviyyət ibn Əbi Sufyanlar, Nəmrudlar, Fironlar, onlar ki həyatın belə yaşayıblar, ölüm yatağına düşəndə başlayırlar təəssüflənməyə. Təəssüflə deyirlər ki, nəyə görə biz bunu elədik? Kaş mən filankəsi öldürməzdim. Deyiblər bunlar xəlifələr bir-bir bu sözləri deyiblər. Kaş onun qanına mənim əlim boyanmazdı. Kaş mən filan haqqı yeməzdim, insanlar haqqını nasıl eləməzdim, filan qonşumla belə rəftar eləməzdim. İnsan bunu zamanında mühasibə eləməlidir. Ona görə
Həzrət Əli ibn Əbi Talib əleyhissalam buyurur: "Mən hasəbə nəfsəhu rəbihə." Hər kim ölüm yatağına saxlamır, hər gecə, hər gündüz özü ilə mühasibə eləyir. Hesab kitab eləyir. Bu gün nə etmişəm? Kimə qarşı nələr törətmişəm? Kimə yaxşılıq eləmişəm? Kimlərə pislik eləmişəm? Onlar ki hesab kitab eləyirlər, onlar qazanacaqlar. Onlar bu ticarətdə, dünya ticarətində üzü ağ çıxacaqlar. Və onlar ki hesab kitab eləmirlər, qəflətdədirlər. Həzrət buyurur ki, onlar qəflətdə olanlar xasirlərdəndirlər, xosran əhlidir. Birinci qism ki, öz nəfslərinə qarşı düzgün davranmırlar, xosran əhli olurlar. İkinci qism Həzrət Əli ibn Əbi Talib əleyhissalam buyurur, ölümdən sonraki ahirəti unudanlardır, məadı unudanlardır. Onların ölümdən sonraki həyat yadlarından çıxıb, onlar elə bilirlər ölməyəcəklər. Ölümdən sonraki həyat yadlarından çıxdığına görə onlar başlayırlar günahlar eləməyə və nəticədə xosran əhli olurlar. Əli əleyhissalam buyurur, "Əl-xasiru mən qəfələ ən islahil məad." Ziyanda olan, ziyankar, xətəkar, o adam ki bu dünyada yaşadı, heç nə əldə eləmədi, o adamdır ki məadın islah eləməyib, ölümdən sonraki həyatın doğru düzgün islah eləməyib. Məada düzgün iman eləməyib. Məada olan imanı ölümdən metafizikiya, ölümdən sonraki həyata, inan bunu bu dünyada islah eləməyib. Həmən adam xasirlərdəndir, Əli əleyhissalam buyurur. Məad haqqında düşünmək o qədər önəmli məsələdir, ölümdən sonraki həyat haqqında fikirləşmək o qədər önəmli məsələdir. Bir şey ki, rəvayətdə Həzrət Əli ibn Əbi Talib əleyhissalamdan keçir ki, əgər istəyirsən şəhidin savabını qazanasan, şəhid savabı əldə eləmək istəyənlər ölümlərin və ölümdən sonraki həyatların düşünsünlər. Yəni, insan ölümdən sonraki həyatın düşünə-düşünə hələ bu dünyasında şəhid kimi yaşayır. Allah inşallah şəhidlərimizi bu mübarək Ramazan ayında rəhmət eləsin. Allah and verirəm öz izzət və cəlalına. Rəbbim bizi dünya və axirətdə şəhidlərin yanında üzü ağ eləsin. Allah and verirəm öz izzət və cəlalına. Rəbbim Azərbaycan şəhidlərin, Qarabağ şəhidlərin, bütün İslam şəhidlərin, bu ayın şəhidi Əli ibn Əbi Talib əleyhissalamla məhşur eləsin. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.